Axşamınız xeyir olsun əziz dostlar. Yaxın əyləşin çünki bu buraxılışda mən əminəm ki, danışdıqlarım ya birbaşa ya da dolayısı ilə elə sizlər haqqında olacaq. Yəni sizin ingilis dili öyrənərkən yaşadığınız mənfi və neqativ təsüratlar var idi. Mən bu günləri çox real misallar üzərindən çalışacağam və izah edim ki, nəyə görə bu günlərlə ölkəmizdə yüzlərlə kurslara müraciət etməzə rəğmən hələ də ingilis dilində rahatlamışa bilmirsiniz. Baxın, səbəbləri açıqlamışam. Metodoloji səbəblər nədir, niyə öyrənə bilmirsiniz, düzgün dəsti seçilməməsi, düzgün texnika, taktika seçilməməsi, yanlış kurslara getmək, doğru ingilis dili müəllimi yanında getməmək və s. və s. danışmışıq da, düzdür. İndi baxın, mən bunu heç vaxt videoda deməmişəm. Adətən canlı yayımlarda bu mövzuya toxunuram. Görsəniz, bu gün biraz bir qədər sərt şəkildə də danışıram. Niyə görə? Çünki gün ərzində heç dəncə deyirlər, şişirtmədən deyə bilərəm ki, 60-70 nəfərlə mən konsultasiyalar aparıram. Yəni əksər günlərim belə olur. İndi bəzi günlər istisna. Və insanlar mənimlə niyə danışırlar? problemlərini bölüşürlər və həll yolu isteyirlər də. Nə bu arada ingilis dili öyrənməsi barədə. Və mən sizə inandırırım ki, gün ərzində ortalamacə 50 nəfərlə danışıramsa, onların təxmini bir 40-a yaxını kurslarda yaşadığı təəssüratları mənimlə paylaşanda, bax, tam səmimisə deyirəm. Yəni bəzi hallarda insanın ağlına gələ bilməyəcək şeyləri deyirlər. Əlbəttə mən bilirəm bu günləri. Aşağı yuxarı özüm də bu kurslarda müəyyən zamalar çalışmışam. Özüm də kurs rəhbəri olmuşam. İndi şükür Allah'a, dəstiklərini də görüyük ölkədə, yəni falan-falan, nəysə, onları bilirik də, düzdürmü? Amma bəzən o qədər absurd şeylər eşidirsən ki, yəni gözlərin bərələ qalır. İndi o absurdlardan mən sizə bəzilərini paylaşmaq istəyirəm. Və o da biləcəksiniz ki, nəyə görə bəzi hallarda mən sərt çıxışlar edirəm. Çünki bəzi insanlar məni qınırlar. "Xoşum müəllim, niyə kursları belə durmadan tənqid edirsiniz?" Bəs mən neyini? Çünki kursları tənqid etməsən, kurslar insanları aldadacaq. Necə ki bu günləri bunu. Yəni təbii ki mən kurslar deyəndə bunu 100-ə yüz, 100 yüz, heç kimə şamil edə bilmirəm. Yəni edə bilmirəm. Yox, yəni etmərəm də, çünki bu doğru olmaz. Məsələn bu günləri kimsə mənə yaxınlaşıb deyək ki, "Orxanım, yaxşı, səninlə self-study işləyən bütün tələbələr ingilis də öyrənir." Cavab yox, mən bunu qəbul edirəm. Amma burada bir subyektiv və obyektiv səbəblər vardır. Bəzi hallarda yəni tələbənin sırf olaraq şəxsi keyfiyyətləri ucubatından biz proqram yarımçıq qoymuş oluruq. Amma Mənim dediklərimi hər fərfinə yetirən 50 yaşında insanlar rahat Sevastopoldan İngilis dilini 2 il ərzində öyrənir. Adındı? Ola görə yəni istisnalar necə deyirlər, qaydanı pozmur. Baxın, real misallar deyirəm sizə. İndi bu gün mən videoda buna vaxtım çatmaz, hamısını bir-bir tək-tək oturum danışım, amma içərisindən seçdiklərim bəzələri var. Bəlkə güləcəksiniz, bəlkə acıyacaqsınız, amma bu bunlar real hadisələr. Məsəl üçün bir bəylə danışıram. Kurs buna vəd verib ki, 40 gün ingilis də öyrənəcəksən. 40 günü ha baba heç heç, yenə deyirəm, yəni təhrif etmədən deyirəm. Yə bilirdiniz 40 günə bura söz veriblər ki, sən ingilis öyrənəcəksən. Və o dostumuz da səf etmirəmsə, elə birinki tədrisinin 3-cü həftəsində məndə danışdı. Təxmini bir 20 gün keçib, az qalıb da 10-15 gün qalıb bitirməyə. Mən deyirəm, "Xan müəllim, kursun yarısına çoxunu artıq yəni bitirmiş sayılıram, da?" Mən də yəni heç nə hiss eləmirəm axı. Mən e, heç bir şey danışa bilirəm ingilis dilində. İndi hansı yolaşar? Mən həmin vaxtı bilməm ona cavab verərim. Təbii ki, mənim cavabım budur ki, yəni nə gözləyirdin ki? Yəni, başa düşürəm, e, sən nə gözləyirdin amma nə qədər realdı o gözlən. Eləcəmi 40 günə? Yəni mən bir şey vurğulamaq istəyirəm ki, yəni qoyuram heç hər şeyi kənara da indi biznesdir, komersiyadır, kapitalizmdir, hamı pul qazanmaq istəyir, hamı yaxşı, tez, asan yollarla qazanmaq istəyir. E, bunu bildikdə, bu təklif edən tərəf çox şey deyə bilər. İçərisi mən qarışıq. Düzdür? Bəs bu, bu alıcı tərəf, bu tələb edən tərəf heç bilməməz ki, məntiq dilə bir şey var da. Məsələn, bu günləri e, kimsə sənə yaxınlaşıb desə ki, sənə mən riyazatı 40 gün öyrədirəm, fizikanı 40 gün öyrədirəm. Nəbərim kimyanı 40 gün öyrədirəm. Nə deyirsiz cavabında. A nə deyirsinizsa, nəyə görə görəsən o iddianı ingilis dili hansısası kurs müəllim iddia edəndə ona eyni şəkildə cavab vermirsiniz? Və mən sizə deyim ki, o bəydən mən soruşdum ki, jüzbə də maraqlı idi. Yəni sən ora o dediyiniz kursa çoxmu adam gedir? Deyir müəllim, qafılara növbətdir. İnisi ilə baş başa qoyuram. 40 qədlə diləyər. Təbii ki, uğursuz olacaq. Heç kim 40 qədlə öyrənə bilməz. Bu boş şeydir, miflərdir. Baxmayın ki, kimisə bu barədə danışmışam mən. Oturub bax belə bir kamera qabağına çıxardım, mənə əzbərlədim danışmaq. Bular hamısı boş şeylərdir. O o, o pulu verənlər də özlərini aldaddılar. Mən rəqəmin adını çəkmək istəmirəm. Daha doğrusu rəqəmin miqdarını çəkmək istəmirəm. Amma təxmini deyə bilərəm ki, bu hardasa 1000-2000 arası adam ödəniş eləmişdi o qursa. O birinci misal. İkinci misal, gülməli. Və bu biri o qədər da acınacaqdı. Bir dəfə bir başqa bəylə danışıram. Deyir o xan müəllim, filan kəs müəllimdən proqram aldım, 500 neçə dollar dedi. Proqram nəymiş? <laughs> Özümə də gülməli gəlir həqiqətən. Deməli, bu real hadisədir. Yatırsan, yatanda deyir, qoy qulaq va, yat. Aydındır? şuuraltı şəkildə öyrənəcəksən. Yəni bunu deyib adamı və proqramı satıb. İndi bir şey demişsə, bu şuuraltı konsepsiyası var. Bu son illər bir dəbə düşüb. Çox adamı dillən işlədirsiz. Şuuraltının gücü, şuuraltını təmizləmək bu psixoloqlar, koçların daha çox dilinə düşən məsələdir. Şuuraltı zənginliyi, şuuraltı tamamdı. Ya bu mövzular var. Yəni biz də oxuyuruq. Heçsə sizdən az oxumuruq. Hər halda o mövzunu şuuraltı mövzusunda mən o qədər araşdırmalar eləmişəm ki, danışsam saatlarla, günlərlə danışaram. Amma məsələ sizin o, o saхта müəllimlərin bildiyi qədər bəsit deyil axı. Siz şuraltının nə sanırsınız? Sehrbazdır? Copperfielddir? Bu qədə də yox da. Əgər qısa bilmək istəyirsənsə şuraltı ümumiyyətlə şuurun filtrindən keçən məlumatlardır. Yəni insan misal üçün qərar vermək üçün necə öyrənsin, hə? Götürür proqramı başda işləməyə. Bir müddət o bu prosesi şuurla idarə edir. Məsələn, keyfi olmayanda amma özünü məcbur edir disiplinlə işləyir, yoldaşdır, məsələn mənə self-study işlədə. Mən həmişə deyirəm ki, yoldaşlar, bax 2 həftə sonra sənin nədən şəhadət dərəcəvi mən bilirəm. Niyə bilirəm? Çünki tə təcrübələrim göstərir və hamımız insandıq da, yəni hamımız eyni şeylərdən şəhadət. Amma bir müddət şuurlu şəkildə prosesi kontrol edərsənsə, təxminən bu rəqəm müddət daha dorsu. İnsandan insana dəyişir. Bəziləri üçün e, məşhur 21 günlük konsepsiya ilə 21 gün belə ola bilər. Bəziləri üçün 3 ay ola bilər. Bəzi də üçün 6 ayla verdişə dönüşməsi üçün. Yəni, yəni şuuraltıya necə deyirlər? Nüfuz eləməsi üçün bir müddət şuurlu şəkildə onu nəzarət etməlisən. Ki ondan sonra bəli, biz açırıq. Bax mən Azərbaycan dilini danışıram bu dəqiqə. Şuurlu şəkildə bütün cümlələri bir-bir düşünmürəm ki Avtomatik gələr bunlar. Demək istədiklərimiz sanki o bir göz qırpımında o qədər sürətli neyronlar şəbəkə yaradır ki, mən bunu danışıram. Bax amma ba, ba, bu yattım, qoydum qulağıma, nə bilim, səhər durdum, yığısa danışdım, bu qədər axı absurd ola bilməz yoldaşlar. O ikinci misal, üçüncü misal. Bax bu ən çox yayğın olan misal. Bu iki dediyim bunlar hər absurdun absurdudur, yəni. Bu üçüncü dediyim isə əmin əbşək səriətinizin başınıza bu gündə də gəlir. Məsəl üçün 3 aya ingilis dili öyrədən kurslar doludur. Dırnaqçı içində təbii. Doludur, yəni çəkinmədən deyirlər bunu. Sanki yəni necə olmalıydı ki başqa, yəni bu belə iddia edəcək şəkildə yəni deyildilər. Yaxşı, nədir bunların əsas? Necə deyirlər argumentləri? Deyəndə ki, necə 3 aya öyrədirsən? Təbii ki, birinci o Coca-Cola-nın tərkibi kimi onu bölüşmürlər heç kimdən. Yəni çətini sən o sinifə salancaya qədərdir. Deyək ki, 3 ay tamamladın o kursda. Nə baş verir? Tələbə ayrılır ki, Amma indi sədə də şəbirəm məhəllədə. Başda kursdan indi rəhbərliyinə müəllimə deyir ki, "Baş gedis 3 ay mən gəlsə danışacağam. Nə oldu? Nə baş verir? Cavabları nə olar sizcə?" Mən bunu podkastın birinci bur buraxılışında demişdim əslində. Baxın belə olar cavablar. Flanşkast tələb. Ay Orxan, bax biz sənə 3 ay keçəmin söz öyrətdik və 3000 söz öyrətmişik sənə. Əzbər etmişik yaxşı. Dirsən ki, hə, müəllim, bəli. Bütün qrammatikalar keçmişəmsə, 16 zaman, sifət falan falan keçmişəm. Siz işləmişi? Çalışma işləmişi? Desən ki, işləməsən axı ordan. Bəli olubla. Ərsən bəli. Tür qutardı da. Get artıq praktikə elə. Get qalanını artıq özün üçün çoxlu nə bilim, bax, nə bilim, danış, nə bilim, conversation-a ged, məşhur sözləri var. Yaxşı, kimdən danışım? Hansı conversation-a gedim? Necə praktikə eləyim? Bunların heç biri deyil. Bax bu bu dəqiqə o 3 aylıq sən ingilis öyrədərəm. İddiada kursların əsas tezisidir. Və əksər insanlar da burada yanılır. İndi bir dördüncü cərəyan kimi mən çıxmışam ortaya son illər. İndi ola bilər ki, o artıq o necə deyirlər, canı boğazına yığılan tələbə dediyim 3 kurs. Bu kimi misallar yüz yerə, səhərə qədər danışa bilərəm. Yəni amma qısa, yəni bir əsasən 3 modeldə olur bu gün insanların başda oyun gətirdilər. Hələ mən demirəm 20 günə dil öyrədən var bu gün Azərbaycan da. 10 günə. O günləri bir video çıxdı mənim qabağıma. Yazır ki, 10 günə qrammatika öyrədirəm. Ciddən, ar reklam və bilirsiniz də məni daha çox təəccübləndirir və belə qəzəblə kinayə arasında, nə bilim, belə bir hisslər hiss elirəm. Baxırsan postun altında 500-600 dənə komment. Həmə plus şərəsi qoyub. Yəni nə deməkdir işte, plus? Hə, Öyrənmək istəyirəm sənin. Deynən kart va pul göndərə ya gərək kurs va bizə 10 günə qrammatika öyrət. Yə hə, bu qədər üzü istəyən var, bilgisizlik var, cahillik. Bunlar fərqli-fərqli şeylərdir də. Məsələn, bilgisiz insan odur ki, bilmir. Hə? Yəni bilmir də. Yəni bu hamımız bir gün bilməmişik. Hə, bir gün həqiqəti deyirsən, onda məsələn mən burada danışıran faktlara, sübutlara qulaq asırsan, sağ olsun, mənim dediklərimi tətbiq edir və öyrənir. Bir də var cahil. Cahil kimdir? Cahil bilmədiyini bilmeyəndir. Bilmir. İzah edirsən, yenə də öz bildiyini gətir eləyir. Bax bir dənə də misal gəldim. Və bunu da deyəcəm. Bu xüsusilə bizim gənc tələbələrin əziyyət çəktdiyi bir durumdur. Demə bilirsiz ki, bu günləri tələbələr, yəni 95-98% hallarda valideyndən asılıdılar, ən azı maddi cəhətdən. Və onlar kursa üst tutanda bu günləri təbii ki, onları maddi cəhtdən valideynləridə. Bax misal üçün o gün bir gənc oğlanla danışıram danışdıq, kurs haqqında məlumat verdim. Sonra mənə böyük bir yazı yazdı, XORXAN müəllim. Mən başa düşürəm, yəni siz düz deyirsiniz, amma mən dedi bunu atama heçcür anlaya bilmədi. Bax elə mən bu videonu burdan çəkirəm. Əgər o dostumuz və onun timsalıdır, digər tələbəyə olar, kim ki bundan əziyyət çəkib, bax bu hissələrini xahiş edən valideynlərə dillətsinlər. Adam dedi ki, XORXAN müəllim, mən alınmadı. O zaman indi demirəm. Hansı işdə i̇şte, dedi işləyib, pul yığıb, sizin paketinizi alacaq. Bax belə də dedi. Və ya da ki başqa bir misaldır, belə bu misal oxşar. Bir dəfə belə bir hadisə oldu ki, dedi Orxan mən valideyim inanmır. Yəni necə ola bilər? Deyir ki, kursa gedib öyrənməmsən. Self-study-dən necə öyrənə bilərsən? Dedim qoş valideynini. Bax bu olan hadisədir. Danışım onunla video ilə. Deməli qoşub yoldaşının anası əyləşib. Deyirəm ki, buyurun, suallarınızı verin. Deyir ki, o kursa getmədən, dərs keçmədən necə dil öyrənə bilər? Ki? Dedim yaxşı, məndə də sizə bir kort kontragumentim var da. Mən sizə sual verirəm. Əlinizi uzadın, barmağınızı uzadın mənə bu günlər bir nəfəri ətrafınızda, ən azı sizin ətrafınızda, qohumunuzda, dostunuzda, tanışınızda, oğlunuzun, qızınızın, qrup yoldaşları arasında bir nəfəri göstərin ki, kursa gedib və bu gün sərbəst şəkildə ingilis dili danışır. Bir nəfər istəyirəm sizdən, çox yox. Tanırsınızmı? Təbii ki, cavab yoxdur. Və dedim o zaman ən azından məntiq bunu deyir ki, bunlar işə yaramırsa, ən azından mənim dediyimi cəhd eləməkdə bir fayda var da. Yəni ən azından bilmirsən ki, bu nədir nəzən cəhd edə bilirsən ən azından cəhddə heçnə itirmir insan ən azı öyrənirsən növbəti dəfə bəs nədir sizi qarşınızı kəsən əslində bunun cavabları var və mən bu cavabları vermişəm bu bizim bir növ illərlə bizim təhsil sistemimizdə belə bir anlayış var da daha doğrusu təhsil sistemimizdə deyil bu insanların yaratdığı belə bir başımın üstünə durmalıdır məndən tələb eləməlidir müəllim məsuliyyət yaratmalıdır və valideyn başa düşmür ki kurs məktəb deyil universitet deyil kurs bir bacarığı kənarda bax bunu məktəb verə bilməyib ki bu kursa üst tutub da bunu universitet verə bilməyib ki bu kənarda axtarır da bunu hə sən gəlib eyni şeyi burada da kopyalayacaqsansa <laughs> necə olur yani adətən mən bu tələbələrə bu sualı verirəm e deyirəm getdin gördün ki falan kursda nəticə yoxdur Gecədirsən onu oxşar ikinci kursa üçüncə. Nə gözləyirsən onlardan? Hə eyni müəllimlərdir, eyni dərsliklərdir, eyni savadiyərlər də. Nə gözləyirsən? Nə axtarırsan? Sən alternativ axtar. İlk dəfə özvə sual ver ki, bəlkə metoddadır səhv. Aydın yolaşdı. Nə sizlər də belə. Əminəm ki, qulaq asanlar hamısı yoxluyublar yəni bu metodları. İndi mən səs deyirəm. Vaxtıdır ki, self-study-ni yoxlayın. Maşallah, bu günləri son bir illə müqayisə edəndə mənə gələn mesajların sayı hesabı belə yoxdur. Mənimlə paket sistemlə ingilis dili ilə işlərən insanların sayı hesabı yoxdur. Buna sevinirəm. Amma nə qədər də? Yəni bundan 100 dəfə daha çox bu gün pul, zaman və digər məsələlər itirən yoldaşlar var. Belə dostlar, mən əminəm ki, bu dediklərimi əksəriyyətiniz yaşamısınız. Yeni bir şey demirəm. Sadəcə demək istəyirəm ki, siz təkcə deilsiniz. Və həmişə demək istəyirəm ki, həmişə dediyim məsələdir. Baxın, yəni diqqətlə qulax olsun bu cümləmə. Siz istəsəniz də istəməsəniz də, qəbul etsəniz də etməsəniz də. Necə ki bir zamanlar mən istəmirdim və qəbul etmirdim. Sonra məcbur oldum, qəbul etdim və sonra istəməyə başladım ki, dil heç bir part arxasında, heç bir müəllimin sənin başının üstündə durması ilə, heç bir 1 2 kitaba sıxışacaq qədər, yəni kiçik bir bacarıq deyil. Dil yalnız və yalnız həyat tədrisinə dönüştürülərlə çevrənlə bilər. Nə deməkdir işte, həyat tərziniz? Yəni bacardığın qədər gün ərzində praktikə eləyəcəksən. Avtobusda, evdə, gəzəndə, yeyəndə, uzanəndə hər yerdə o vaxta qədər ki, artıq bax bayaqlar dedim o şuuraltıdan danışırdığı, o dildə sən düşünməyə bacaracaqsan. Bu da necə olacaq? Bu dinləmə metodunu olacaq və self-study üsulu ilə olacaq. Ona görə yaxşı olar ki, gecikmədən artıq elə bu gündən self-study-də başlayasən. Mənim inancım ki, bunu düzdür. 2 il mən vəd verirəm, amma cəmi 1 neçə həftədən sonra, 1 neçə aydan sonra bunun ləzzətini dadacaqsan. Ondan sonra biz deməsək belə o yolda sən davam edəcəksən. Hər birinizə uğurlar. Sağ olun. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.